Peyğəmbər və ali Peyğəmbərin gülcamallarına salavat zikr. Ərvah-ı ənbiya vəl-mürsəlin, ərvah-ı şühəda və siddiqin, öz dünyadan gedənlərimizi salavatla yad edin. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين وباعث الأنبياء والمرسلين خالق السماوات والأرضين والصلاة والسلام على النبي الأمي العربي المكي الأبتحي التهامي السراج المضيء الكوكب الدري أبي القاسم محمد وعترته الطيبين الطاهرين المعصومين المنتجبين ولعنة الله على أعدائهم ومنكر فضائلهم أجمعين من الآن إلى قيام يوم الدين ما بعد قال الله تبارك وتعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم إنما يريد الله ليذهب عنكم الرجس أهل البيت ويطهركم تطهيرا صدق الله العلي العظيم Allah təbarəkə və təala ibadətlərimizi qəbul eləsin inşallah. Allah təbarəkə və təala oxunan mərsiyələri, oxunan rovzələri, gələn qədəmləri dərəcəyə qəbula yetirsin inşallah. İmam Hüseyin əleyhissalamın dəftərində adlarımızı səbt və zəbt eləsin inşallah. Ərəsat-ı məhşərdə ağanın zəvvari və əzadarı kimi məhşur eləsin inşallah. Bu ayə-i şərifə ki oxudum, təthir ayəsidir. Qur'an-ı Kərimdə məşhur olan ayələrdən biridir və bir bəhsə ehtiyacı olan, yəni bəhs olunmalı ayələrdən biridir inşallah. Ehtiyacı yoxdur ya bəhsə, aşkara, aydındır. Amma bizim üçün bunu bəhs eləmək lazımdır o əda və düşmənlərin müqabilində. Onlar onsuz da inadlarından qəbul eləmirlər. Hər şey onlara sabit olubdur. Bir günəş kimi, ay kimi, amma onlar nə qədər desən qəbul eləmirlər. Bu ayə-i şərifə Əhzab surəsinin 33-cü ayəsidir. Bir az diqqət tələb eləyir, ona görə xahiş edərdim ki, diqqətli olasınız. Çünki biraz elmi bir neçə dənə müqəddimatı söhbətlər olacaq burada. Ayə-i şərifə Əhzab surəsində 27-ci ayədən ta 34-cü ayəyə qədər Peyğəmbərin xanımlarına aid olan ayələrdir. Və bu ayə-i şərifə onların vəsətində, ortasında yerləşibdir. Və bunu
Odur ki, müxaliflər deyirlər ki, elə bu ayə Peyğəmbərin xanımlarına aiddir. Ayə özü təthir ayəsidir və ayə Əhl-i Beytin, yəni öz Əhl-i Beytin ki, mövzusu Əhl-i Beytidir, Əhl-i Beytin məsum olmaqlıqlarını, ismət olmaqlıqlarını nəsr edən ayələrdən biridir. Bunlar deyirlər ki, Peyğəmbərin xanımlarına aiddir, amma bizlər deyirik ki, xeyr və dəlilimiz də vardır. Mən ayələri oxuyum, ta gəlib yetişək bu ayəyə. Allah Təbarəkə və Teala buyurur, ya eyyuhən nəbi, ey Peyğəmbər, qulli əzvacik, deyinən xanımları var. İn kuntunna turidnəl həyatət dünya və zinətəha, əgər onlar dünya həyatını istəyirlərsə, yəni bu həyatı istəyirlərsə, bizim iki həyatımız var. Bir, indi yaşadığımız həyatdır ki, canlıyıq, oturmuşuq, bir-birimizə baxırıq. Bu dünya həyatımızdır. Bir də bizim axirət həyatımız var. Bu həyatdan sonraki həyat. Onu da ölümlə, mərhələ ilə keçirik və axirət həyatına qovuşuruq. Allah Teala buyurur ki, əgər siz bu həyatı istəyinən xanımlar var, əgər bu həyatı istəyirlərsə və zinətəha və bu həyatın zinətlərini istəyirlərsə, uməttiyəkunna, biz onlara verək. Bu dünyanın ləzzətlərin, qızılını, gümüşünü verək onlara. Amma və usərrihkunna, onlara təlaq verək, çünki Peyğəmbərə yaraşmaz. Onlara təlaq verək səraxən cəmilə. Amma bir cürə təlaqı ki, gözəl təlaq, şirinliklə, xoşluqla. Buyur, bu sənin qızılın, gümüşün, bu varın, dövlətin, fəbiha. Amma və in kuntunna turidnəllahə və rəsulə. Əgər onlar Allahı istəyirlər, gör də axirət həyatını demir, əvvəlcən deyir, Allahı və rəsulü istəyirlər. Yəni, bu nə deməkdir? Bir insan dünyanı sevsə, dünya məhəbbəti ilə Allah məhəbbəti bir yerə yığışmaz. Həm dünyanı istəyəsən, həm Allahı mümkündür. İmkanı yoxdur. Və in kuntunna turidnəllahə və rəsulə. Əgər Allahı və onun rəsulunu istəyirlərsə və darəl axirə və axirət həyatını istəyirlərsə, axirət evini istəyirlərsə, fəinnəllah, bəs onda deyilən onlara ki, Allah Təbarəkə və Teala həqiqətən əəddə lil-muhsinati minkunna, sizin içərinizdən yaxşı əməl sahiblərinə, ehsan sahiblərinə, gözəl işlər görənlərə əcrən azima, hesablayıbdır böyük olan əcrlər. Sonsuz olan əcrlər. Hələ bu dünyada bu bəsdir ki, Allah Teala onların haqqında buyurub nə? Peyğəmbərin xanımları möminlərin nə idi? Anasıdır. Hamımızın mənən anamız sayılır. Sonra xitab Peyğəmbərin xanımlarınadır. Ya nisa'ən nəbi, ey Peyğəmbərin xanımları, mən yəti minkunna bifahişətin mübəyyinə. Əgər sizdən hansı biriniz bir dənə aşkara bir pis işlə qarşıya çıxdınız, qabağa gəldiniz qiyamətin günündə. Yüzaəf ləhəl əzabu zi'feyn. Ondan ötürü əzab 2 qat olacaq. Misal üçün, bir nəfər yalan danışır, bir qadın yalan danışır. Onun əzabı, misal üçün da, tutaq ki, bir sillidir. Bir sillə vurarlar ona ki, sən qiyamətin günü bir sillə vurarlar ki, niyə yalan danışmısan? Amma əgər bunlardan biri eləyibsə, Allah eləməmişkən, onda 2 sillədir. 2 sillə vurular. Çünki 2 qat əzabdır. Və kana zalikə aləllahi yəsira. Və bu da Allah Teala'dan ötürü asandır. Necə ki, Allah Təbarəkə və Teala elə bu dünyada və axirətdə də cəzalandırıb 2 dənə Peyğəmbərin əyalı, biri Nuh Peyğəmbərin əyalıdır, biri Lut Peyğəmbərin əyalıdır, ikisini də cəzalandırdı.
İnsan peyğəmbər əyalı olmaqla deyil ki, peyğəmbər oğlu, peyğəmbər qızı olmaqla deyil ki, bundan hesablanmaz. Allah dərgahında ədalətdir, rəhimdir, mərhəmətdir. Allah dərgahında fərq eləməz. İstəyir qul-i Həbəşi olsun, ya Seyyid-i Qureyşi olsun. Yaxçı əməllə gəlibsə ona yaxçı cəza verəcəklər. Pis əməllə gəlibsə ona neyniyəcəklər? Əzab verəcəklər. Kim olur olsun? Misal üçün baxırsan, Fironun xanımı, Fironun əyalı. Firon istədi onu assın, Təhrim surəsində Allah Teala onun üçün nə buyurur? Buyurur Təhrim surəsində Allah Təbarəkə və Teala ki, bir baxın Fironun əyalına nə cürə salihə bir övrət idi. Onu dar ağacına çəkəndə dedi, Rəbbibni indəkə beytən. Pərverdigaram, mənim üçün öz yanında bir dənə beyt qərar verginən və Allah da onun qəbul elədi. Haqqın yolunda öldü, şəhid oldu. Şəhid oldu o xanım. Amma və mən yəqnut minkunnə lillahi və rəsulih. Hər kəs sizdən itaət eləyə Allaha və onun rəsuluna və tə'əməl salihən və salih əməllər eləyə nutiha əcrəha mərrətəyn. Onun əcri, savabı da 2 qat olacaq. Misal üçün bir xanım bu günləri əgər 2 rəkət namaz qılıbsa, onun mükafatı nədir? Misal üçün tutaq ki 10 manatdır, misal üçün. Amma Peyğəmbərin xanımı qılıbsa ona 20 manat verəcəklər. Niyə görə? Çünki onun savabı 2 qatdır. Və ətədna ləhə rizqən kərim. Onlardan ötürü biz kərim olan, bol olan rizqlər, ruzilər hesab eləmişik behiştidə. Ya nisa'ən nəbi, ey Peyğəmbərin xanımları, ləstunnə kəəhədin minən nisa. Siz başqa qadınlar kimi deyilsiniz. Siz fərqlisiniz, siz Peyğəmbər xanımısınız, Peyğəmbər əyalısınız. İnittəqeytunnə, əgər siz təqvalı oldunuz, siz gərək təqvalı olasınız. Fəla təxzə'nə bilqol. Bəs siz danışanda ucadan danışmayın, səsinizin cövhərini bildirməyin. Fəyətməəlləzi fi qəlbihi mərəz. O adam ki qəlbində mərəz var, onun təməhi oyanar. Və qulnə qovlən mə'rufa. Adi elə dildə danışın. Və qarnə fi biyutikunna. Oturun evlərinizdə, evdən çölə çıxmayın. Siz bu qadınlar kimi deyilsiniz. Bazara getməyin, dükana getməyin, ora-bura getməyin. Və qarnə fi biyutikunna. Evlərinizin içində oturun. Və la təbərrəcinə təbərrücəl cahiliyyətil ula. Təbərrüc eləməyin, zinətlərinizi göstərməyin. Necə ki, cahiliyyət dövründə xanımlar zinətlərini göstərərdilər, o cürünə göstərməyin. Və əqimnəs səlat, namazı qılın. Və atinəz zəkat, zəkat verin. Və ətiqnə Allahə və rəsuləh. Allaha və onun rəsuluna itaət eləyin. Bura qədər sonra Allah Teala buyurur ki, İnnəmā yuridullahu liyuzhibə ənkumur rizsə əhləl beyt. Yalnız Allah Təbarəkə və Teala iradə eləyir, siz əhl-i beytidən rizsi, pislikləri uzaq eləsin və yutəhhirəkum və sizi pak etsin, təthira, bir pak olmaqlıq kimi. Yenə ardıcan buyurur, vəzkurnə ma yutla fi biyutikunə min ayatillahi vəl hikmə. Bəs zikr eləyin, yadınıza salın o şeyləri ki, tilavət olunubdur sizin evinizdə. Allahın ayələri, hikmətlər, bunları yadınıza salın. İnnəllaha kanə lətifən xəbirə. Allah Teala hər bir işdən xəbərdardır, lətifdir. İndi bu ayat-ı şərifə baxıb görürük ki, ərəb dilində bir şey vardır. Bizim dilimizdə yoxdur. Misal üçün, bir dənə kişiyə də biz sən deyirik, qadına da sən deyirik. Kişiyə də siz deyirik, qadına da siz deyirik. Bizdə qadın-kişi cinsi yoxdur. Bizim dilimizdə, bizim ədəbiyyatımızda yoxdur. Amma ərəb dili fərqlidir. Misal üçün, rus dilində də fərqlidir. Rus dilində qadın cinsi var, kişi cinsi var. Mujskoy rod, jenskoy rod. Elə deyil mi?
Ərəb dilində də müənnəs var, müzəkkər var, qadın cinsi var, kişi cinsi var. Birdən qadına, misal üçün, kişi cinsində xitab eləsən, gülər adama. Birdən kişiyə, qadın cinsində xitab eləsən, bəlkə adamı döyərlər, öldürərlər ki, sən məni nə hesab eləyirsən? Misal üçün, əntə kişiyə deyərlərsən, ənti qadına deyərlər. Misal üçün, sən deməkdir. Əntum, siz kişilər, əntunnə, siz qadınlar, misal üçün. Fərqlidir, yəni qadın kişi cinsi ərəb dilində fərqlidir. İndi burada söhbət Peyğəmbərin xanımlarından gedir. 25 dənə zəmir, yəni şəxs əvəzliyi qadın cinsində xitab olunub bu ayəyə qədər. Bu ayəyə qədər 25 dənə şəxs əvəzliyi vardır. Və 2 dənə də bundan sonraki ayədə vardır. Vəzkurnə biyutikunə. 2 dənə zəmir var. 2 dənə şəxs əvəzliyi vardır. 27 dənə şəxs əvəzliyi qadın cinsində gəlibdir. Amma bu ayənin özündə isə şəxs əvəzliyi kişi cinsində gəlibdir. Ərəbdə də belə bir qanun vardır. Əgər 100 dənə arvad ola, bir dənə içində kişi ola, onlara xitab eləsən, gərək kişi cinsində xitab eləyəsən, qadın cinsində xitab eləməzdir. Misal üçün, getmişik bir yerə, misal vururam, 5 dənə cənazə gətirib qoyublar. İndi bunların hamısına bir namaz qılır. Bu 5 dənə cənazədən 4'ü qadındır, 1'i kişidir. İndi mən bunlara namaz qılacağam. Bunların şəxs əvəzliklərini, zəmirlərini mən nə ilə qaytarmalıyam? Kişi cinsi ilə. Niyə görə? Çünki bir dənə kişi var içində. Əgər 5'i də qadın olsaydı, mən qadın deməliydim. Yox, əgər hamısı kişidirsə kişi deyəcəyəm və əgər biri kişidirsə yenə də kişi deyəcəyəm. Məlum oldu? İndi burada, bu ayə-i şərifədə baxıb görürük ki, Allah Teala buyurur ki, İnnəmə yuridullahu liyuzhibə ənkum. Ənkum deyir, kum deyir, kum kişiyə aiddir. Birdən qadınlara xitab olsaydı, ənkunnə deyəcəkdi. Ənkunnə. Necə ki, kuntunnə, turidnə, umətti'kunnə, usərrixkunnə. Necə ki, bu qabaqdakı ayələrdə deyildi. Demir Allah Teala elənsinə. Buyurur ki, ənkum. Sizdən yutəhhirəkum, yutəhhirəkunnə demir. Yutəhhirəkunnə desə, deyər qadınlara aiddir. Xeyr. Yütəhhirikum deyir Allah Teala. Bizim Peyğəmbərin xanımlarına qarşı ədavətimiz yoxdur ya. Onlar bizim analarımızdır. Peyğəmbərin xanımları bizim analarımızdır. Biz onların qarşısında baş əyirik, ləbbeyk deyirik. Amma onlar bizim əzizlərimizdir. Onlar bizim Peyğəmbərimizin xanımlarıdır. Bizim onlarda ədavətimiz yoxdur. Söhbət, məqsəd nədir? Biz ayəni məna eləməliyik, düzgün məna eləməliyik. Düzgün məna olunsun ayə. Bəs ayədə Allah təbarəkə və təala buyurur ki, ənkumuz rissə. Nə ənkunnər rissə? İndi Qur'an-ı Kərim bu ayatı ki, bu ayə gəlib burada müzəkkər, yəni kişi cinsində zikr olunub, o birisi ayə, bu təsadüfdir. Allahın kəlamında təsadüf ola bilər? Heç vaxt. Qur'an bir kitabdır ki, bəlağət, fəsahətlə nazil olubdur Peyğəmbərimizə. Fəsihdir, bəliğdir. Burada elənsinə səhvilər, iştibahlar ola bilməz. Bu Allah kəlamıdır. Burada məqsəd var, Allah Teala onu müzəkkər gətirib gəlibdir. Ona görə indi bu ayələri biz məna eləyək, bu ayəni məna eləyək, görək bu ayədə nə vardır. Bu ayəni məna eləməkdən ötürü bizə lazımdır ki, bunu hərif-hərif, söz-söz məna eləyək. Söz-söz başa düşək ki, burada nə deyir Allah Teala? Buyurur, İnnəmə yuridullah. İnnəmə sözü buyurur. İnnəmə nədir? İnnəmə ərəb dilində ədat-ı həsr deyərlər ona. Yəni, öz xəbərini, cümlənin xəbərini, öz mübtədasından ötürü, haman xəbərin mübtədasından ötürü hasarlayar, çərçivəyə alar. Budur, bundan başqa deyil.
Misal üçün nə kimi? Bir dənə misal deyim. Mən deyirəm ki, misal üçün Zeyd ağıllı adamdır. Zeyd ağıllıdır. Bu o demək deyil ki, başqaları dəlidir. Elə başqaları da ağıllıdır. Amma indi mən filfil bu dəqiqə hal-hazırda Zeydin ağıllı olmağını tərif edirəm. Amma birdən mən deyirəm Zeydun aqilun, Zeyd ağıllıdır. Zeydi tərif edirəm. Başqaları ola bilər ağıllı olsun, ola bilər olmasın. Amma Zeydidən söhbət gedir bu dəqiqə. Amma birdən mən deyirəm İnnəmə Zeydun aqilun. Yalnız Zeyd ağıllıdır. Bunun mənası odur ki, o birisilər ağıllıdır. Bunun mənası onu getirir. Yalnız və yalnız Zeyd ağıllıdır. Yəni o birisilər ağıllı deyil. Məlum oldu. İnnəmə xəbəri məxsuslaşdırdı. O ağıllı olmaqlığı məxsuslaşdırdı mübtədadan ötürü ki, Zeydidir. İndi bu ayə-i şərifədə də Allah Teala buyurur ki, İnnəmə yuridullahu liyuzhibə ankumur riz. Əhləl beyt. Ey əhl-i beyt, mövzu əhl-i beyt. Ey əhl-i beyt, Allah Təbarəkə və Teala iradə eləyir. Yalnız sizdən o çirkinlikləri, pəlidiləri və mənəvi olan çirkinlikləri uzaq eləsin. Bunun mənasıdır, Allah Teala o birisilərdən iradə eləmir. Onlar özləri bilərlər. Yalnız siz əhl-i beytidən. Bəs mövzu, bu xəbər məxsuslaşır haman o əhl-i beytə. İnnəma bunu yetirir. Yəni o birisilərdə işi yoxdur Allah Teala'nın. Məqsəd, söhbət əhl-i beytidən gedir. İnnəma yuridullah. Allah iradə edir. Allahın iradəsi nədir? Bir iradə-i təkvini varımızdır. Bir iradə-i təşrii varımızdır. İradə-i təşrii başqa bir şeydir. Misal üçün Allah Teala Qur'an-ı Kərimdə buyurur ki, Ramazan ayının orucluğu haqqında yuridullahu bikumul yusra və la yuridu bikumul usra. Allah Teala iradə eləyir sizdən ötürü asan da olsun, rahat olsun, yaxşı olsun. Çətinliyi iradə eləmir. Elə düşünməyin ki, orucluq çətinlik. Yox. Tutsaz görəcəksiniz ki, nədir? Çox asan bir şeymiş. Allah sizin üçün iradə eləyir. Bu iradə-i təşriidir. Bir də var iradə-i təkvini. İradə-i təkvini misal üçün Allah Teala Yasin surəsində oxuyuruq. Deyir, İnnəmə izə əradə şeyən ən yəqulə ləhu kun fəyəkun. Zamanı ki Allah Təbarəkə və Teala iradə elədi bir şeyin olmaqlığını, ona desin ol, bəs o şey nə olar? Olar. Allah Teala ki bu kainatı yaradıb, bu materiyanı yaradıb. Bu kainatı ki misal üçün baxırsan milyardılar, 100 milyarddan çox deyirlər. Nücum aləmində oxusuz, nücum elmini, astronomiya elmini 100 milyarddan çox ulduz vardı göydə. Ki onların hardasa bir 50 milyardı 100 milyardın 50 min milyardı Günəşdən böyükdür. Günəşdən, bizim bu günəşdən. Günəş ki, yer kürrəsindən neçə dəfə böyükdür. Günəşdən böyükdür. Hərəsi deyirlər bir günəş sistemidir. Gör Allah Teala nə yaradıbdır? 6 günün ərzində yaradıb yerlə göy. Düz deyilmi bu? Allah özü Quranda buyurur. Bəli, bunu yaradan Allah Təbarəkə və Teala aya bir dənə iradə eləsə belə bir kainat yaratsın, yarada bilməzmi? Əl-əzəmətü lillahil vahidil qəhhar. Əlbəttə yarada bilər. Bəlkə də yaradıb, bizim xəbərimiz yoxdur. Nə qədər yaradıb özü bilər. Kullə yevmin huvə fī şən. Allah hər gün öz işindədir, öz yaratmaqlığındadır, cürəbəcürə şeylər yaradır. Əzəmət Allaha xatirdir, Allaha məxsusdur əzəmət. Və indi bu iradə-i təkviniyyə ki vardı, indi Allah istəyir milyardılar ki insan yaradıbdır, bu milyardılar insanın içərisindən bir 14 nəfəri seçibdir, istəyir özünə məxsus eləsin və şeytanı bunlardan uzaq eləsin və bunları çirkinliklərdən, pisliklərdən qorusun, onların qəlbinə bir xof daxil eləsin Allaha qarşı, bir təqva versin onlara ki, onlar günahı eləyə bilməsin.
eləsinlər. İndi bu cür nə istəsə Allah 14 nəfər seçə bilməz bu adamların içərisindən. Əlbəttə ki, seçər. İstəsəydə hamısını eləyərdi o cür. İradəyə Allahın iradəsinə bağlıdır. Allah iradə eləyibdir bunu. Bəs iradə-i təkviniyyə. Allah iradə eləmək istəsə, bir şeyi iradə istəsə, o şey olar və onun olmamaqlığı məhaldır. İradə-i təkviniyyə buna deyərlər. Bu ayədə də yuridullah iradə-i təkviniyyədir. Liyuzhibə ankumur ric. Aparsın sizdən o rici. Ric nəyə deyərlər? Ric çirkinlik, bir zahiri çirkinlikə deyərlər, bir batini. Mən bir dənə ayə oxuyum, daha rövşən olar, daha aydın olar. Misal üçün, Allah təbarəkə və təala buyurur ki, Qur'an-ı Kərimdədir ayə-i şərifə, buyurur ki, Əl-xəmru vəl-meysru vəl-əzlam, Əl-xəmru vəl-meysru vəl-əzlamu ritsun min əməl-şeytan, fəctənibuhu ləəlləkum tuflihun. Xəmirdir, şərab. Allah göstərməz, məscidimizdən uzaq. Şərabdır, əl-xəmru vəl-meysir. Meysir yəni qumar. Vəl-əzlam, o da bir növ qumar. Əl-xəmru vəl-meysiru vəl-əzlam ritsun, murdardır, çirkindir. Min əməli şeytan. Bunun həm zahiri mənası var, həm batini ritsiliyi var. Xəmir ki, zahirən ritsidir. Niyə görə? Bir insanın əli deysə, gərək gedib neynəsin? Pak eləsin, murdaldır. Xəmir ritsidir, murdaldır, nətsdir. İndi, xəmir, yəni şərab murdaldır. Və qumar, qumarın ki, o oyunları var, o aşıqdır, nə deyirlər, kağızları ki var, kartdır, nədir, o şaşkidir, maşkidir, oynayırlar. Bunlar ki vardır, bunlar ki murdal deyil. Bir adamın əli deysə murdal olmaz. Amma nədir, mənən nədir? Mənən çirkin bir şeydir, insanı çirkli eləyər, murdar eləyər. İnsan çirklənər oynan, günah qazanar ondan. Bəs ric həm zahiri mənasında işlədilər, həm batini mənasında. Ricu ankumur ric əhləl beyt. Gəldiyi məqsədə, əhl-i beytidən məqsəd nədir? Əhl-i beytidən məqsəd salavat zikr eləyək. Əhl-i beytidən məqsəd, baxaq görək müfəssirlər nə deyiblər. 3 dənə qovul nəql eləyəcəyəm. Və o qovulların rəddilərini də deyəcəyəm. Bir qovlu bundan ibarətdir. Deyirlər ki, əhl-i beytidən məqsəd Peyğəmbərin xanımlarıdır. Bunun cavabını 2 cürə verək. Bir, dediyim kimi, əgər bu əhl-i beytidən murad Peyğəmbərin xanımlarıdırsa, niyə görə burada şəxs əvəzlikləri qadın cinsində gəlmədi, müzəkkər gəldi. Bəs demək, Peyğəmbərin xanımlarıdır. Burada kişilər də var ki, zəmir müzəkkər gəldi, kişi cinsində gəldi. Bu bir cavab. Ki bu təsadüf ola bilməz, Allah kəlamıdır. Allah kəlamı ənbəliğ kəlamdır, əbləğ kəlamdır, bəyanlı kəlamdır. Allahın kəlamı fəsahət, bəlağət üzrə nazil olubdur. Burada o iştibahlar, o səhvlər ola bilməz. İkinci cavabı budur. Hansı alim bu vaxta qədər Peyğəmbərin xanımlarının ismətinə qail olubdur? İstəyir əhl-i şiə olsun, istəyir əhl-i sünni. Hansı qail olubdur? Belə bir şeyə qail olanımız yoxdur. Bütün İslam məcmu, İslam aləmini yığar, fərq eləməz, hansı məzhəbdə olur olsun, heç biri bu vaxta qədər qail olmayıblar ki, Peyğəmbərin xanımları məsumdur. Amma bu ayə məsum ismət ayəsidir. İsməti gətirir, gəlir. İsmətdən ötürüdür. Bəs Peyğəmbərin xanımları, əgər qail olmuş olsalar, biz baxıb görürük ki, Peyğəmbərin xanımlarından bəziləri, bəzi günahlar eləyiblər. Onlardan baş veribdir. Misal üçün mən deyim. Peyğəmbərin xanımlarından biri, Peyğəmbərdən sonra, hansı ki Allah əmr eləmişdi ki, vəqərnə fi biyutikunna,
Oturun evlərinizdə, çölə çıxmayın. Və necə ki, Peyğəmbər onlara tapşırmışdı ki, evdən çıxmayın, Mədinədən kənara çıxmayın. Hamısına bir vəsiyyət eləmişdi, tapşırıqlar vermişdi. Peyğəmbərin xanımlarından biri, Peyğəmbərin vəfatından sonra bir dənə dəvəyə mindi. Düşdü yola, üzü Bəsrəyə. Gəldi, yetişdi, Hüveyib deyilən bir yer var idi. Həvaib də deyərlər, Hüveyib də deyərlər. Gəldi, oraya yetişdi. Oraya yetişəndə oranın üzdən iraq itləri hördü buna. Bu dayandı, ayıldı. Yadına bir dənə əhvalat düşdü. Ki, Peyğəmbər bir gün buyurdu, sizdən biriniz minəcəksiniz dəvəyə, gedəcəksiniz Hüveybin itləri sizə hörəcək. O zamandakı itlər sizə hördü, bilin ki, Allahın yolundan çıxmışsınız. O adam Allahın yolundan çıxırdı. Bu ayıldı, bu yadına düşdü. Qayıtdı, dedi ki, mən Allahın yolundan çıxıram, istəyirəm qayıdım. Dəvəni hərlədi ki, qayıtsın geri. Kəstilər qabağını, Əbdullah ibn Zübeyir, o hiləgər. Şeytan ondan qorxurdu, mən ona deyim sizə. Əbdullah ibn Zübeyir o qədər hiləgər idi ki, şeytan ondan qorxurdu. Çox hiləgər idi məlun. Allah ona lənət eləsin. Zübeyri də yoldan çıxartdı, Təlhəni də yoldan çıxartdı, Ayşəni də yoldan çıxartdı. O Cəməl müharibəsinin demək olar əsasçılarından biri. Aldatdılar bunu ki, əşi səhv deyildi, sən döyürsən, bura, ora, o yer döyür, filan bəşməkan, bilaxır bu gəldi. Kimə qarşı gəldi? Kimə qarşı? İndi gəlin bir dənə görək kimə qarşı gəlir. Bir nəfərə qarşı gəlir ki, bir nəfərə qarşı gəlir bu adam ki, xəlifələrin içərisində ən imtiyazlı xəlifədir. O 4 dənə xəlifə ki yoxdur, onların içərisində ən imtiyazlıdır. Niyə görə? Çünki əgər mənim sözümdə səhv var, qoy desinlər ki, sən səhv danışırsan az. Niyə görə? Ona görə ki, birinci xəlifəni kim seçdi? Birinci xəlifəni seçən haradasa bir 50-100 nəfər, qoy olsun 200 nəfər adam olardı. Bunlar seçdilər. Peyğəmbərin cənazəsi evdə qalıbdı. Ağa Əmirəl-Müminin məşğuldur cənazə ilə, yumağı ilə, quslu ilə, fulanı ilə. Bunlar yığışdılar Bəni Səqifədə, məscidə, Bəni Səqifənin o talvarının altında yığışdılar. Əbu Bəkri xəlifə seçdilər. Dayanın, yox, hələ qulaq asaq. Bunu xəlifə seçdilər. Xəlifə seçəndən sonra qalan müsəlmanların ona beyət eləməkliyi məcburi oldu. İcbari oldu, icbari yolla oldu. Könüllü heç kəs gəlib beyət eləmədi. Hamına dedilər, filan kəsdir xəlifə, gəl beyət elə. Qorxudan gəldilər beyət elə. Bu birinci xəlifənin seçilməkliyi. Allah tərəfindən ki, tamamdır işlər, onda işimiz yoxdur. İnsanlar tərəfindən, müsəlmanlar tərəfindən bu yolla seçildi. İkinci xəlifə nə yolla seçildi? İkinci xəlifənin seçilməkliyi birinci xəlifənin tapşırığı ilə oldu. Birinci xəlifə vəsiyyət elədi, tapşırıq elədi, təyin elədi, ikinci xəlifə seçildi xəlifəliyə. İndi birinci xəlifənin xilafəti nə qədər təzəzzülü varsa, ikinci xəlifədə ondan çoxdur təzəzzül. Zəiflik. Üçüncü xəlifə nə yolla seçildi? Üçüncü xəlifə 6 nəfər adamın şurası ilə seçildi. Nəinki müsəlmanların icması ilə. Üçüncü xəlifənin seçilməkliyi 6 nəfər adamın şurası ilə seçildi. Aya, bunlar düzdür. Əl-insaf, mürüvvət, bu düzdür. Belə bir iş olar. Mən oturmuşam burada, Maşdağadan, mənim üçün orada xəlifə seçirlər, mənim xəbərim yoxdur. Olmaz ki. Müsəlman aləmi böyükdür. Olmaz ki. İndi, Həzrət Əli əleyhissalamın xilafəti nəcr oldu. Allah tərəfindən ki, nəsən xəlifə idi, o heç, o möhkəm, öz yerində. Amma zahirən,
İbn Əbil Hədid yazır, Xutbə-i Şiğşiğiyyənin şərhində Həzrət Əli əleyhissalam buyurur, mən qorxdum ki, Həsən və Hüseyn cəmaatın ayağının altında qalar. O qədər gəlmişdilər Həzrətin evinə ki, gəl beyət edirik sənə. Hamı istəyir, hamı yanır. Əlini xəlifə istəyirlər. Gör, nə qədər imtiyaz qaildir. 6 nəfərin şurası ara, bu qədər cəmaat ara. Səqifədə yığışılan 5-10 nəfər ara, bu qədər cəmaat ara. Birinci, ikincini təyin eləmək hara, bura. Bu cürnə bir xəlifə ki, imtiyaz sahibidir, həm Allah tərəfindən, həm cəmaat tərəfindən, həm özünün etiqadı ilə ki, deyir, yer üzərində onun kimi kişi yoxdur. Özü deyir bu sözü, həmən o dəvəyə minən arvad. Deyir ki, yer üzərində onun kimi kişi yoxdur. Belənçiyinə bir insan gəlir onunla mübarizəyə, vuruşmağa. Bu günah deyilmi? Ayə-i təthir buna şamil olar. Hansı ritsi bəs əgər ayə-i təthir bunlara aiddirsə xanımlara, hansı ritsi Allah Taala bundan uzaq eləyibdi? Əli murdal oldu, pak eləməsi. Bu boyda günah eləyir. Hələ əlavə bərin. Bu müharibəyə gələnlərin çoxu onun simasına görə gəlmişdi. Anamız gedir, biz də gedirik. 17 mindən yuxarı adam öldü o Cəməl müharibəsində. Onların qanı kimin boynuna gəldi? Bu 17 mini soruşdular ondan sonralar ki, bu nə işdi gördün sən? Dedi, ey kaş olmayaydı. Ey kaş belə bir şey olmayaydı. Sonra bilirsiniz nə dedi? Dedi, təqdir ilahidir, neyniyək? Əcəb şeydir, vur mənim başımı partlat, sonra deyinən Allah belə müqəddər eləyib. Belə şey olar. 17 min adam öldürmüsən, neysə, qoyun başı kəsməmişsən. Hələ gör, alimləri gəlib onun üçün üzrxahlıq istəyirlər. Deyirlər, iştihad edir, iştihad eləmişdir. İctihad. در مقابل معصوم خلیفه زمانه vardı, imam zaman vardı. İmam olan yerdə hansı müctəhid ictihad eləyə bilər? İmam olan yerdə müctəhid ictihad eləməz ki, imam var da, gedin məsələvi soruşarsan, cavabı deyər. Da burada ictihada yer yoxdur. Əmirəl-müminin olan yerdə nə ictihad? Özdə əleyhə əmirəl-müminin. Əleyhə əmirəl-müminin ictihad edir. Aya bu ictihad eşidilər, qəbuldur, salavat zikr edir. Bəs bu ayə-i təthirdə olan Əhl-i Beyt xanımlara aiddir. İkinci qovlu bundan ibarətdir ki, mən qısa eləyəcəyəm, çox çəkdim. İkinci qovlu bundan ibarətdir ki, deyirlər, Peyğəmbər Xuda sallallahu aleyhi və səlləmdir, Həzrət Əli aleyhissalamdır, xanım Fatimə-i Zəhradır, İmam Həsəndir, İmam Hüseyndir və Peyğəmbərin xanımlarıdır. Onda dediyimiz birinci işğal varid olmaz, birinci işğal rəf oldu. Çünki burada Peyğəmbər də var, Əli də var, Həsən var, Hüseyn var. Şəxsəvəzlikləri müzəkkər gedir, düz yerində. Amma ikinci cavabımız ki, bu isməti yetirir. Bunlar ki, məsum deyirlər Peyğəmbərin xanımları. Və buna bir də cavab budur ki, İqrarul uqala'i əla ənfusihim nafiz deyiblər. Əgər bir nəfər ağıllı adam öz əleyhinə bir şeyə iqrar eləsə, onu qəbul eləyərlər onlar. Misal üçün, mən gəlim deyim ki, afilani, mənim sənə 50 manat borcum var. Sənin ola bilər yadından çıxıb filan olub. Da mən ki deyirəm bunu ki, mənim 50 manat borcum var, ay hakim, mən buna borcluyam, onu məndən qəbul eləyər. Ümmü Sələmə özü deyir. Deyir Peyğəmbəri Xuda. Ümmü Sələmə kimdir? Peyğəmbərin zovcəsidir. Elə deyil. Allah rəhmət eləsin. Ümmü Sələmə Peyğəmbərin zovcəsidir. Ümmü Sələmə deyir ki,
Mən Peyğəmbərimiz kisanın altında Əlini, Fatiməni, Həsəni, Hüseyni toplamışdı. Və əlini qaldırdı Allah dərgahına, dedi ki, Allahümmə haulai xassəti və hamməti, ləhmuhum ləhmi və dəmuhum dəmi. Pərverdiyara, bunlar mənim xüsusi adamlarımdır. Bunların mənim himmətimdir, məqsədimdir. Bunların qanı mənim qanımdır. Bunların canı mənim canımdır. Bunların əti mənim ətimdir. Yu'limuni mən yu'limuhum. Hər kəs bunlara əziyyət eləyir, mənə əziyyət eləyir. Allah şimrə lənət eləsin. İmam Hüseynə başını kəsəndə elə o Peyğəmbərin başını kəsirdilər. Nə fərqi var? Bilaxır hədisi ki, sağ uzundur. Ümmü Sələmə deyir ki, mən yaxınlaşdım, dedim, ya Rəsulallah, mənə də icazə verirsən, girim kisanın təhtinə. Aya, mənə də icazə verirsən, bu əhl-i beytidən olur. Həzrət buyurdu, xeyr, sən əhl-i beytidən deyirsən, amma sən xeyirdəsən, sən behiş xanımlarındansan. Amma bura yox, bura məxsus adamlar girməlidir. Burada məxsus insanlar olmalıdır. Yeri var idi, Peyğəmbər orada deyəydi ki, buyuraydı ki, Ümmü Sələmə, bura girənin qabırğaları sınacaq. Bura girənin cigərləri parələnib töküləcək. Başı ay kimi bölünəcək. Bura girənin balalarını gözünün qabağında tikə-tikə doğrayacaqlar. Özünü də susuz qürbətdə şəhid eləyəcəklər. Ümmü Sələmə, bura sənin yerin deyil. Bəli, Ümmü Sələmə etiraf eləyir. Etiraf eləyir ki, Peyğəmbər mənə buyurdu belədir. Aya, bu dəlil ola bilməz. Üçüncü dəlilimiz bütün şiə üləmaları hamısı müvafiqdirlər ki, əhl-i beyt ibarətdir, əmir-əl-müminin və xanım Fatimə-i Zəhra və İmam Həsən və İmam Hüseyn və İmam Hüseyn əleyhissalamın pak, mütəhhər övladları ki, İmam-ı Zaman ağa. Salavatullahi və salamuhu əleyhim əcməin. Allah Teala ibadətlərimizi qəbul eləsin. Allah Teala gələn günlərimizi xeyr eləsin. Allah təbarəkə və təala Əhl-i Beyt-i Ətharın xatirinə bizi bağışlasın inşallah, dualarımızı müstəcab eləsin. Əskərlərimizi salamat eləsin, sərhədlərimizi möhkəm eləsin, dustaqlarımızı azad eləsin, hacətlərimizi bərabərdə eləsin, məriz və xəstələrimizə şifa versin inşallah. Hacəti olanlarımızın hacətlərini bərabərdə eləsin. Haqqı Nəbiyyina və alih və bil-Fatihə.